Özümü oxşadıram, kim necə danışır, o cür danışıram, özümə gər elə aparıramsam, bəs mənim özümə ayıb deyil. Mən bir onu bilirəm ki, bu yaxınlarda, pək bir ilə, il yarıma trubka çəkməyə başlayacaqlar. Bunu bir anons edeyim. Sonra diyecekler ki, aa bu tek mənə aiddir vesaire. Ya deyir, göründüğün kimi ol, ya da olduğun kimi görün de, kanser de kanser. Bu yaxınlarda sən ad gününün ertesi, ay gün yeniden kameralarımıza yaxalandı. Belə insanlar bilirsiniz ki, dünyaya neçə ildən bir gün. Əvəz olunmaz insanlardır. Bəli, əvəz olunmaz insanlardır. Onların yerlerini heç kim tutmayacak. Onları heç kim əvəz edə bilməyəcək. Söhbət qalifi sənətkarımız Şövkət Ələkbərovadan gedir. Bizim dahi sənətkarımız Şövkət xanım Ələkbərova, əfsanəvi sənətkarımız. Nurla da olsun, Şövkət xanım Ələkbərovanın mahnısını səsləndirəcək. Əvəz olunmaz bir sənətkar. Ümumiyyətlə onun davamçısı ola bilərmi kimsə? Yəni, haradasa Şövkət xanımın deyərdim, o səs tembri. Hazırda səhnə mədəniyyəti. Səhnə mədəniyyəti var mı hazırda səhnəmizə? Məncə yoxdur. Məncə də yox. Elə bir yoxdur da elə bir sənətkar. Doğrudan da bu bir nə bilim yuxu kimi gəldi və getdi. Çıxıb boş-boş söhbətlərə yer verməsinlər. Çıxıb boş-boş şeylər danışmasınlar yalandan tamaşaçıların ardından ki, göyə mən onun davamçısıyam və məndən sonra deməkdən ki, Şövkət xanımdan sonra yəni yoxdur. Nə vaxt gələcək görəsən beləsi, deyir mənəm, məndən sonradakı heç vaxt olmayacaq, heç gəlməyəcək. Gəlsə də bir 20-30 ildən, bu da ayıbdır. Hazırda isə Azərbaycan estradasında Şövkət xanımı əvəz edən ikinci bir şəxs yoxdur. Bunu söylüyor Azərbaycan əməkdar artisti Aygün. Axı mən bunu demişdim ki, mənim paltarımı geymək olar. Mənim, nə bilim, ayaqqabımı geymək olar, nə bilim, mən taxdığım bijuteriyalardan taxmaq olar vəsairə vəsairə. Amma yer işimi yermək çox çətindir. When she passes, it's time she passes. Sadəcə yerişimi yermək istəyənlər var, onlar da mən düşmən saymıram. Məsələyə aydınlıq gətirmək üçün gəlin bir balaca keçmişə səyahət edək. Magazin proqramı vasitəsilə demək istəyirəm ki, özünüz olsaz daha yaxşı olar. Yoxsa kimisə təqlid etmək, əlindəki güzgüsündən tutmuş, hər şeyinə gən, sonra demək ki, mən elə mənəm, məndən heç yoxdur, mən orijinalam, özümə məxsusam və yaxud da nəyəm, tamaşaçını bu dərəcədə aldatmaq mümkün deyil axı.